Övladlığa götürməklə bağlı qanuna edilən bir sıra dəyişikliklər həm prosesi asanlaşdırıb, həm də tərəflərin daha məsuliyyətli olmasını tələb edir. Elə bunun da nəticəsidir ki, qohumlar tərəfindən övladlığa uşaq götürənlərin sayı artıb. Qohum uşağı övladlığa götürmək istəyənlərin sayı artıb. Ötən il Sosial Xidmətlər Agentliyinə bununla bağlı 122 müraciət daxil olub. Agentliyin şöbə müdiri Elnara Cavadova qeyd edib ki, son 2 ildə Azərbaycanda uşaqların qohumları tərəfindən övladlığa götürülməsi proseduru ailə məcəlləsinə edilən dəyişikliklərdən sonra asanlaşıb. Övladlığa götürməklə bağlı əsas 3 mərhələ var. Bu, müraciət edən şəxslərin qeydiyyata alınması, övladlığa götürmənin uşağın mənafeyinə uyğunluğunun müəyyənləşdirilməsi, məhkəmə qərarının qəbul edilməsi mərhələsidir. Bu mərhələləri keçdikdən sonra uşağın övladlığa götürülməsi ilə bağlı ilkin rəy valideynə təqdim olunur. İlk mərhələdə məhz qohumlar arası övladlığa götürmə müraciətidirsə, onların çota alınması mərhələsində ərizədə qohumluq münasibətinin qeyd olunması əsas şərtlərdən biridir və qohumluq əlaqələrinin təsdiqinə dair sənədlərin təqdim olunması önəmlidir. Digər uşağı övladlığa götürmənin uşağın mənafeyinə uyğunluğuna dair mərhələdə qohumlar arası övladlığa götürmə olduğu halda valideyn namizədlərinin müsahibəsi həyata keçirilir və digər bu mərhələdə digər həyata keçirilən proses valideyn namizədlərin maddi məişət şəraitinin müəyyənləşdirilməsidir. Elnara Cavadova qeyd edib ki, mövcud qanunvericiliklə qohum dedikdə bacı qardaş, nənə baba, valideynlərin bacıları, qardaşları, onların övladları nəzərdə tutulur. Yalnız bu şəxslər qohumlarından övladlığa uşaq götürə bilərlər. Övlad sahibi olmaq istəyən ailənin maddi məişət durumu da nəzərə alınır. Qohumlar arasında övladlığa götürmə halında isə təlim mərhələsi yoxdur. Valideyn namizədlərə və onlar bu sənədlə məhkəməyə müraciət edirlər. 2022-ci il ərzində 122 qohum tərəfindən övladlığa götürmə müraciəti olmuşdur. Əvvəlki illərlə müqayisədə artıbdır, amma biz burada bunu nəzərə almalıyıq ki, ümumən övladlığa götürmək üzrə müraciətlərin sayı artmışdır 2 dəfəyə qədər və o yəni minvalda qohumlar tərəfindən övladlığa götürmək müraciətləri də sayı artmışdır. Mütəxəssis hesab edir ki, təlim mərhələsi valideynlərə müəyyən yaş mərhələsindən sonra uşağın həyat hekayəsini tam aydınlatmağa imkan verir. Bu isə gələcəkdə uşaqların psixoloji sarsıntı keçirməməsi, əsl valideynlərini, bacı qardaşlarını tanıması baxımından vacib şərtlərdən biridir. Sevinç Vaqifqızı, Təbriz Şıxbabayev, Xəzər Xəbər.